ölçünde başalım gelir her bir şey. Hayır ola. Allah'ımız yok. Tamam. İnanın da Allah'a. Allah'a inan. Biz kavgayı soktuk ki. Heyder'in bir haberiye bizim kurduğumuzu bizzat yemin verin. İlan olunduğu kimi bugün Azərbaycan Xalq Cəbhəsi Partiyası Bakı Şəhər İcra Hakimiyyətinin qarşısına növbəti aksiya təyin etmişdir. Aksiyanın əsas tələblərindən biri Konstitusiyanın əsas müddəalarından biri olan 49-cu maddənin təmin olunması, sərbəst toplaşma azadlığının təmin olunması ilə bağlı idi və bundan əlavə də yenə də digər məsələlər, digər fundamental azadlıqlar, seçki azadlığı, insan haqları azadlığı, sərhədlərin açılması, siyasi məhbusların azad edilməsi ilə bağlı tələblər qoyulmuşdu. Artıq aksiyanın elan olunduğu vaxtda bir neçə saat qalıb, daha doğrusu bir neçə dəqiqə qalıb. Göründüyü kimi yenə də polislər, yəni çoxluq təşkil edir ərazidə. Buna baxmayaraq bir neçə aksiyaya gələnlər dözməyərək artıq tələblərini irəli sürməyə başlayıb. Gəl, hərəkət edirik də. Əraziden hamını uzaqlaşdırırlar. Kimi bu tələblər haqqın tələbi deyil, bu vətəndaşı da. Bizim niyə bu vəziyyətə salırsınız? Xanım Aksiyaya özünü çəkməliyik. Sadqova İlhamı. Sadqova İlhamı adlı xanımı da gəl uzaqlaşdırırlar. Bu saxlanılanlar və aparılanlar ərazidən uzaqlaşdırırlar. Əksəriyyəti bir tərəfdir, siyasi kimliyi olmayanlardır. Siz də aksiyaya gəlmişsiniz? Mən cəhbətçiyəm, Bacım Əmməsiz. Bizim tələbimiz odur ki, İlham Əliyev Azərbaycan xalqının azadlığını önünə açsın. İlham Əliyev bugün Azərbaycan xalqının azadlığını özünə qaytarsın. Azərbaycan xalqının etiraz hüququnu, miting hüququnu özünə qaytarsın. Bizə meydan versin. Arzu Məmmədov, Azərbaycan xalq cəhbətçinin üzvü. Siyasi məhbusları azadlıq istəyirik. Ölkədə korrupsiyanın, monopoliyanın aradan götürülməsini istəyirik. Bir sözlə, bu xalqın azadlıq istəyirik, bu xalqın xoşbəxtlik istəyirik. İlham Əliyev, sən bu xalqın azadlığını qaytaracaqsın özünə. Sən istəsən də, istəməsən də, bu xalq azadlığını qaytaracaq. İlham Əliyev. Avtobusa. Siz avtobus. Gedir.
Kesinlikle. Hanım, Aksiye gelmişsiniz siz de. Aksiye gelmişim, ha. Talebiniz mi? Sözümü, talebim oldu ki, oğlu hakimiyeti yıkmak için gelmişim. Bu hakimiyet oğrudur. Benim emlakımı oğruyum. Rett olsun kuldur hakimiyeti. Rett olsun yalan talan hakimiyeti. Ağzı kıllı yaşayırız bölgede. Korkun dolu. Korkun dolu yaşayır. Ağzı kıllı yaşayır. Korkun dolu. Korkun dolu. Benim emlakımı oğruyum. Adlı soyadınız? Telefon çıktı. Aksiyanın elan olunduğu vaxta hələ bir neçə dəqiqə var. Yəni bildiyiniz kimi aksiya saat 16:00-a təyin olunub. Yəni bu vaxta kimi hələ yəni cəm halında gələn qruplar yoxdur. 10 nəfərə yaxın isə adam saxlanılıb. Onlar tək-tək, onlardan cəmi bir nəfər AXCP üzvü olduğunu bildirdi. Qalanlar isə bitərəf şəxslər, problemi olan şəxslərdir və onlar problemlərini dilə gətirdilər və onlardan bəzisini qadınlar da olmaqla həbs edərək avtobusa, bəzilərini isə ərazidən uzaqlaşdırdılar. 10 nəfərə yaxın isə artıq saxlanılıb. Siz de aksiye gelmişsiniz mi? Yok, müəllimin problemi var dedi. Yok, anne. Bu olsa helalik. Helalik sonra. Sonra yığışın gəlir. Pardon, pardon. Ya sonra söyleyeyim. İndi demirsin ben. Mənim 3 mərtəbəli mülkünü əlindən alıb İlham Əliyev. Da bunda baxdım, nə deyirsiniz? Gözün qabağında 10 dəfə kesildi belə, elə. Uçurdu, gəldi, çıxı oturdu, baldırdı, uçurdu. Səbəbi orada... Avtobus yapmasın. Onu da götürdü avtobusu, yola salın gelin. Hey iş yerine gitmirəm, hey iş yerine gitmirəm, hey gitmirəm. Yaklaşırsın, yola salın. Gitmirəm. Ben burada adam gözlüyorum. Adam gözlerim var. Avtobüsü yola salın. Yok, her şey. Aşıp, kök, her şey. Yola salın. Yola salın. Git buraya. Hep dayanlı adam var, o duru keşfettim. Yola salın, avtobüsü Əliyev Qurban. Əliyev Qurban. Vətəndaş iddia edir ki, onun mülkünü əlindən alıblar və etiraz edir. Qoy.
Məlim, siz aksiyaya gəlmişsiniz. Tələbiniz nədir? Əziz izləyicilər, canlı yayımız davam edir. Aksiyanın elan olunmasına hələ 10 dəqiqə vaxt var. Yəni saxlanılanları, yəni kimlərisə tanıyırlar, onları saxlayırlar. Artık özünüzü təqdim eləyin. Salihova Kemal'im. AXCP? Bəli.
tələbləriniz siyasi məhbuslar azaddır. Tərtəşmə azaddır. Tərtəşmə bir də baxılsın. Erməni qabağında sınmayan oğlan. Döyüş bölgəsində erməni qabağında sınmayan oğlan. Təhqir eləmirsiniz. Məni işlədilər. Məni işdən azad elədilər. 150-yə yaxın məktub yazdım. Heç birinə baxılmır. İbrahimov, Cəhni İbrahimov. Niyə köməyə gəlmisiniz? Bu günlərdə yola salıb. Yola salıb. Haqqım pozulub. Bu adı nədir bilirsiniz? Bilirəm, sərbəst toplaşmaq azadlığı diləsin. Yola salıb. Yola salma, qoyun sözümü deyim, nə bir kəlmə. Yola salıb, avtobusa get. Yol verdən, niyə imkan vermirsən işimi görəndə? Oğlum bu uşağı uşağı götürüp eline koyunu çekme ya. Artık polisler dözmedi bu vakte kimi güya medeni hareket edildiler. Şimdi bakın kadın polislerin hareketine bakın. Selam. Ahır dözmediler. Gel.
Kadınlar avtobüsle kışkırırlar. Bir avtobüs atıyor. Azatlık, adalet, milli hükümet. Yaklaş, yaklaş. Vahşililer başladı. Allah. Ama yerini alsın, yerini alın. Yumuşam verin. Alındırırlar. Alındırırlar, hayır yok. Seyri yok, bütün grupu yağlasın, bütün nazirliği getirirsiniz, alındırırlar. Pazarlık susuz da gidin. Alındırabilmişsiniz. Keçeler hemen polis götürün diye gülürdünüz. Alındırabilmişsiniz de çıkın gidin de. Bizim öyle. Bizim oruç sizin kısmı. Sen de aklıma tutsana zaten. Serbest toplaşma. Yalvar, yalvar. Ay, Buradan ya. İki yandan hücuma keçiblər. İnsanları döyürler, avtobüsle döyürler. Bakın, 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 insanları döyürler avtobüsle. Jurnalistlere de. Ara dürtünüz. O yana yok, bu yana. İnsanlar avtobüsün içinde döyülür. Allahu ekber! Allahu ekber! Azatlık! Azatlık!
Heyri yok de kardeş, alındırabilmiş. He, görürüm de. Alındırabilmiş. Azatlık! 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 Biraz geride. Alın buraya, vallahi alın. Alın buraya, vallahi alın buraya. Jurnalistle geç, jurnalistle. Kenardan bakanlar, ekseriyeti, aksiye iştahçılardır. Eks taraftan boşaldı için. Artık polisler içerisinde ihtişaş yaranıp yeni cəlb olunmuş polisler alındırabilmirlər. Polisler onları danlayır ki yeni uşaqlar gətirin. Bacarmırlar, axır bir-birini qırırlar polisler. Bu grup Binəqədi rayonundan aksiyaya cəlb olunmuş qrupdur. Gözləyin bax, aksiyaya Binəqədi rayonundan gətirilmiş polislərdir. Get orada. Çok fazla. Ona sal. Get orada. Kənardan bir-bir arxa hissədən də tutub bax. Gol. Öldür məni. Hazır olun, rahatçılık yapıyorlar. Ben çıkıyorum, anlaşılma abi.
Aksiya iştirakçılarının artık jurnalistlere de çekilmesine icazə vermirlər. Arxadan gətirib maşına mindirirlər. Baxın da bir-bir. Ve üstelik de içeride dınarası nizam yaradırlar. Bu aksiya demek olar ki Bakının bütün rayonlarından cəlb olunub. Binəqədi, Sabunçu, yəni rasiya ilə çağırılanda bir-bir eşidilir. Ən çox qəddarlıq eləyəndə Binəqədi rayon. Polis idarəsinin əməkdaşlarıdır. Azad tələbim oğramış adıları bu işinə bəl. Sağ olun. Mənim ayaqlarım bütün dəfə edir. Mənə mani olmuşsun. Bakın əllərimi rəngünə qoymuşsun. Solunu rəngünə qoymuşsun. Artık polisler xalaoğullarını da köməyə çağırırlar. Bu polis xalaoğlusunu çox köməyə çağırır. Gözüm dənə. Bizi dolçu olmuş, hava yavaş. Az geçsin biraz, edin maşını. İcazı ver zahmet. Bir daha icazı ver zahmet olmaz. Çekil yolda. Karabiniz nerede? Kurbanov Süphan adlı şahs. Götürmə. Əlavə qüvvələr gətirirlər. Baxın. Baxın polis maşınından baxın. Bax uzaqdan görürsən. Əlavə qüvvələr gətirirlər. Çatdı. Thank you.
Sənin qarşı tərəfə keçməsinə imkan verilmir, amma oradan da saxlanılanlar var. Azarlı dispeçlər gəlirdi yolun o biri üzündən. Ay yoldaş, ay vətəndaş, düş aşağı, yıxılarsın, düş aşağı. Yıxılarsın, düş aşağı. Thank you.
Polisler artık çaş baş kalıblar. Alfağa bey. Azatlık! Azatlık! Serbestlik! Azatlık! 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 İnsanları sürüyorlar. Bir de deyirler şerahat yaradın sürüyor. Artık vahşili yerler telefonları elbisten alırsın değil ha. Elbise. Elbise. Vahşili yerler polisler. Artık vahşiliye kesipler. Normal seçin, normal seçin, normal seçin. Boşaldı. 41 dolu, 39 dolu, 22. polis bölmesine aparıldı. Nami. Gör ne kadar naşıdılar, akladı, takladı, bizim yanımız değiller. Değer 41. polis bölmesi dolu, 39 dolu, 22. bölmeye aparıldı. Ameliyat tedbirlerini açık itiraf edilir burada. Diğerler 41. bölme dolu, 39 dolu, 22. bölme yaparlar adamlar, tutulanları. Namık adlı polkovnik leytinant, polkovnik'e hesabat verildi.
Ameliyatçı olmadı sizin için. Gördün? Gördün de dedi. Ameliyat merkeğini doldurdu. Dedi 41 de dolu, 39 da dolu. Vurun. Ana. Ben jurnalistim. Sen nereye alıp? Hani bura bilmezsen bana. Kim değilsen? Kim değil? Bura bağlıdır. Bağlı değil. Bağlı değil. Ben çekeceğim. Bağlı, bağlı mı olarak koyuyorum. Polis maşını düşer. Şəhərin özləri qırdı, polis maşını düşəsin, özləri qırdı, bəli. O axırdınız göstərdim 280 nömrəli maşını minənlər polis maşının şüşəsini qırdılar. Və onlar da canlı yayımda var. Çəkilib. Danışığı bilirsən sən nə deyirsən? Düşüb, hamısı düşüb, canlı yayım idi. Əziz izləyicilər, gördüyünüz kimi mən bir qarşı duruma yaranan icra hakimiyyətinin qarşısında bir maşın saxlanmışdı. Mən ora keçmək istəyirdim, mənim qarşıma aldılar və mən kənardan yaxınlaşanda gördüm. Canlı yayımda da var. 280 nömrəli maşına minib gedənlər polis maşınının şüşəsini qırdılar və bir nəfəri də tutub apardılar ki, yəqin ki, hesabat verəcəklər ki. Üç tane bölme dolu sördüm. Bir de şefak çıkıyor. Bir de hesabat verdi ki 25 nəfər də yolda salıblar. Seydov adlı baş leytenant. Demək mən də çəkmirəm də. Mən nə eləyim? Mən çıxdım da oradan keçdi. Sonra da keçdi bu üzə. Qoyun sizin kimi olur ki, beləni keçirəyə düzəyəm. Bir yerə getdir orada. Mən burada olanları çəkməliyəm də. Yox, sən məni ölçə keçirsən. Sən məni tanımırsan. Tanımıram. Tanımaq lazım deyil. Sən məni ölçə keçirsən. Mən hamını çəkirəm, mən. Gəl onları çəkirəm, məni çəkməyəcəksən. Siz kimsiniz? Mən bir özü tanış təqdim edirəm, mən çəkməyim səni. Baba həmin adamdır. Baba həmin adam. Siz kimsiniz? Verin, düzəlin. Bu da. Aksaqqal gedəyə alınmadım da. Bu həmin adam dedi ki, məndən başqa adam çəkə bilmişsiniz. Bax, Fatimə Mövlamın telefonunu almaq istəyirdi, ala bilmədi.
Mən vilayət Eyvazovun yerinə olsam bu adamı bir saatda daxili işlər orqanlarında saxlamaram. Bir saatda olsa saxlamaram. Baxın. Yola salın O var, mende var, narahat olma. Ne var? Var, mende var. Kişi kimi, yüz-yüzə, göz-gözə, kişi kimi. Kişi kimi. Necə yüzümüz açıqdır, sizin də yüzünüz açıq olsun. Kim idi ki, bəyəm? Bilmiyorum, qaramaq. Olmuyor mu? Artık kenarlardan da senden şüpheli adamı. Bayaq gözün, bax bu idi, bu şəxsi idi. Mən arxasıyla qaçardım, dedim üzünü göstərə, həmin şəxsi, bax bu. Gözmədi artıq. Maskada, bayaq maskada insanlara əl qol atan şəxs, bax bu adamdır. Bayaq maskada idi, indi maskasını çıxardım. Bir dən sual verirsəm sizə. Thank you.
artık aksiyaya yetinleşmek üzeredir. İcazə verin, xidmətimizi aparın. Təşkilin bizə icazə verin, xidmətimizi aparın. Bu nə deməkdir? Fatimə. Thank you.
dəqiqə Artıq aksiya yekunlaşmaq üzrədir. AXCP-dən verilən məlumata görə artıq yəni aksiyada saxlanılan 150-yə yaxın aksiyada saxlanılanlar və bundan da əlavə 50 nəfər isə fəallar
ən çox yəni iştirakçılardan əlavə həm də təşkilatçı olaraq fəallıq göstərən şəxslər isə bu gün səhər tezlərindən saxlanılır. Onlar evlərindən, ondan sonra küçələrdən, hətta aksiyaya gələrkən yollardan 50-dən artıq saxlanılanlar var və onların da əksəriyyəti aksiyanın bir vasitə iştirakçıları yox, təşkilatçıları olublar. Yəni bununla bağlı da yəqin ki bu gün rəhbərlikdən məlumat veriləcək. Amma bizdə olan məlumata görə saxlanılanların sayı 200 nəfərə yaxındır və onlardan da 50 nəfərdən çoxu artıq aksiyadan qabaq, yəni aksiya yerində yox, evində və küçədə, yolda saxlanılardır. Dediyim kimi, həmin insanların əksəriyyəti aksiyanın təşkilatçıları olublar. Yəni, insanları, müəyyən qrupları aksiyaya gətirən şəxslər olublar. Onlar haqqında da məlumat veriləcək. Əziz izləyicilər, biz azadlıq olaraq artıq canlı yayımımızı yekunlaşdırırıq. Ola bilsin bundan da sonra aksiya cəhdlər olsun, lakin bizim hal-hazırda enerji bitmək üzrədir. Ona görə də mən canlı yayımı burada saxlamalı oluram.